Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən verilən məlumata görə, güya Türkiyəli əsgərlərin Qarabağ müharibəsində Azərbaycan tərəfində vuruşduğunu təsdiqləmək məqsədi ilə Azərbaycandan olan istifadəçilərə messenger vasitəsilə Türk dilində səs yazıları göndərilir, video zənglər edilir. Bu zəngləri edən şəxslər özlərini Türkiyə vətəndaşı kimi qələmə verir və qarşı tərəfdən informasiya əldə etməyə çalışırlar. Elektron təhlükəsizlik xidməti vətəndaşlardan xahiş edir ki, hazırki dövrdə tanımadıqları şəxslərdən gələn mesaj və zənglərə cavab verməsinlər. Məlumatların düzgünlüyünü rəsmi mənbələrdən yoxlasınlar. Həmçinin hər hansı bir kiber insidentlə üzləşəndə və ya metodiki dəstəyə ehtiyacınız olanda cert.az saytı vasitəsilə elektron təhlükəsizlik xidmətinə müraciət edin. Baş verən kiber insidentlə bağlı ekran görüntülərini və digər elektron sübutları saxlayın və bizə göndərin deyə Nazirliyə müraciət edib. Nilufər Səlimova, Baku TV.